Salam. Ad günü etmek istəyirsiniz və şov seçməkdə çətinlik çəkirsiniz. Və ya ilk dəfədir ad günü üçün şov axtarırsınız və necə olacağını bilmirsiniz. O halda şovlar ilə bağlı ətraflı məlumatımızı izləməyinizi tövsiyə edirik. 1 yaşdan 12 yaşa qədər və hətta böyüklər üçün də şovlarımız barədə məlumatları bu videoda sizinlə bölüşəcəyik. Hansı yaş üçün hansı şov məsləhət olduğu barədə ətraflı öyrənəcəksiniz bu videoda. Elə isə başlayaq. 1 yaş ad günü keçirmək istəyirsiniz və bir çox personajlar, klonlar, pandalar, şovlar hər yerdə qarşınıza çıxır. Pandanı bəyənirsiniz və düşünürsünüz ki, panda sifariş edəsiniz və ya klon sifariş edəsiniz. Düşünürsünüz ki, orada başqa uşaqlar da olacaq, onlar oynayar panda ilə. Bunu qətiyyən məsləhət görmürük. Çünki əsas sizin övladınızdır. Siz bir yaşa uyğun şov sifariş etsəniz, digər uşaqlar sizin uşağa maraqlı olan şov ilə də əylənə biləcəklər. Bəli, bir yaş üçün də maraqlı şov olur. Bir yaş pandadan, klondan və ya hər hansı personajdan qorxa bilər. Bu səbəbdən siz ödəniş etdiyiniz halda ya səbəbkarı çölə çıxarmalı ya da ödəniş etdiyiniz personajı yarımçıq çıxarmalı olacaqsınız. Halbuki bir yaş üçün uyğun şov seçsəniz, həm bütün uşaqlar əylənəcək, həm bir yaşlı uşaq əylənəcək. Bir yaş üçün şov necə olmalıdır desəniz, cavab çox asandır. Vizual olmalıdır. Görüntülü və rəngarənglik olmalıdır şovda. Bunun üçün bizim komanda tərəfindən hazırlanan 1 yaşdan 10 yaşa qədər maraqlı olan köpük şov kampaniyasını məsləhət görürük. Burada şovunu hər hansı personaj yox şovmen aparır. Şovmenin geyimi səliqəli səhnə geyimində olur. Bu kampaniyada köpüklər uçur uşaqlar əlləri ilə toxunaraq partladırlar. Həmçinin səbəbkarda toxunaraq partladığını görəndə gülür əylənir. Həmçinin bu kampaniyada köpük şovdan əlavə şar şov, qısa fokuslar, diri dovşan ilə fokus, təhlükəsiz və əyləncəli alov şov, başa fiqurlar çəkmək, böyük köpüyün içinə girmək və əs maraqlı vizual nömrələr daxildir. Digər qonaq uşaqlar əvvəldən axıradək doyunca iştirak edəcək və əyləncəklər. Bu şov proqram 1 yaşdan 10 yaşa qədər maraqlıdır. Ancaq 4 yaşdan yuxarı fərqli şovlar da seçə bilərsiniz. 1 yaş 4 yaş aralığında evlərə, restoranlara və bağçalara ən çox çağırılan şov proqram Köpük Şov kampaniyasıdır. Bu şovunu biraz daha maraqlı etmək istəsəniz, bizim komanda tərəfindən edilən Buz Şov kampaniyasını da seçə bilərsiniz. Bu proqram da eyni qaydada vizuallığa geniş yer vermişdir və az yaşlı uşaqlar üçün çox maraqlıdır. İndi isə baxaq 4 və 5 yaşdan yuxarı uşaqlar üçün hansı şovlar maraqlı olar. 4 və 5 yaş üzəri uşaqlar üçün ən sevilən şovlar Top Show kampaniyasıdır. Komandamız tərəfindən aparılan Top Show proqramında bir qutu yerləşdirilir. Qutunun içinə hər hansı meyvə və ya əşyə qoyulur. Uşaqlar onu görmədən əllərini salıb toxunaraq onun nə olduğunu tapmalıdırlar. Bu həm uşaqları əyləndirir, həm xəyal dünyalarını inkişaf etdirir, eyni zamanda maraqlı zaman keçirməyə səbəb olur. Top Show kampaniyamızda da müəyyən şovlar uşaqlar üçün hədiyə edilir və bir saat bu proqram davam edir. 4-5 yaş üzəri uşaqlar üçün maraqlı şov proqramlarımızdan digəri Popit Show-dur. Bu şovda müəyyən böyük qurğu quraşdırılır. Qurğunun içində Popit formasında şarlar yerləşdirilir. Bütün şarların içində hədiyələr olur. Uşaqlar şarları partladaraq hədiyələri qazanırlar. Top Show və Popit Show yeganə şovlardandır ki, onu həm uşaqlar, həm böyüklər olan tədbirlərə sifariş edə bilərsiniz. Çox sevilən və ad günü və digər tədbirləri unudulmaz edən şovlardır. Xüsusilə əgər uşaqlar 10 yaş ətrafı yaşlardadırlarsa, bu şovlardan ya birini ya hər ikisi sifariş etmək daha məsləhətdir. 6 yaş üzəri uşaqlar üçün əlavə maraqlı şov axtarırsınızsa Slime Show-nu məsləhət görə bilərik. Slime Show-da uşaqlar istədikləri rəngdə slime düzəldirlər. Bu şov şovmenimizin iştirakı ilə birlikdə baş verir. Şovmenimiz uşaqlara təlimatlar verərək onlar ilə birlikdə slime düzəldir. Daha sonra isə uşaqlar özləri düzəltdikləri slime ilə oynayırlar. Və sonda uşaqlar üçün xüsusi qab veririk ki, düzəltdikləri slime-ı orada saxlayıb başqa günlərdə də onunla oynaya bilsinlər. Arxayın olun, masanız çirklənməyəcək.
Slime Show'da slime düzeltirken masanızın üstü için hususi örtük getiririk ki bütün hazırlanma prosesinde masanız tamamıyla temiz kalsın. Bizim komandadan birçok show sifarişi zamanı kısa fokuslar pulsuz hediye edilir. Lakin tam versiya fokus show'unu haçan çağırmak məsləhətdir, onu baxaq. Fokus show sifarişi için yaş aralığı 3 yaşdan yuxarı ve 10 yaşa qədər uşaq fokus programını sifariş etmək məsləhətdir. Tam versiya fokus show'su 30 dəqiqə davam edir. Uşaq fokus programı komandamızın peşəkar sehrbazı tərəfindən aparılır. Burada uçan masadan dovşana qədər maraqlı sehr nömrələri göstərilir. 10-12 yaşda yuxarı uşaqlar üçün illüziya fokus programını sifariş etmək məsləhətdir. İllüziya fokus programı 7-dən 77-yə hər kəs üçün maraqlıdır. Bu proqram 15 və ya 25 dəqiqə aralığında davam edir. Bu proqramda insanlar yox olur və ya əmələ gəlir və ya adam kəsilərək iki yerə bölünür və əs kimi nömrələr göstərilir. Bu şounu siz həmçinin korporativ tədbirlər üçün və ya səhnə olan istənilən tədbirlər üçün sifariş edə bilərsiniz. Bu şou üçün kiçik səhnəcik və ya normal səhnə lazım olacaq. Bu şounun digər bir üstünlüyü isə 300 nəfərlik belə tədbir olarsa, bütün qonaqlar şounu rahatlıqla eyni zamanda izləyə biləcəklər. Digər bir fokus şounuz isə ancaq böyüklər üçün uyğundur. Bu şounun adı Mental Focus proqramıdır. Mental Focus proqramı 12 yaşdan yuxarı hər kəs üçün maraqlıdır. Bu fokuslar zamanı sehrbaz insanların fikirlərini oxumaqla bağlı nömrələr göstərir. Məsələn, onlara bir məktub verir və bir rəqəm deməsini istəyir. İştirakçı hər hansı bir rəqəm deyir və məktubu açanda o rəqəmin orada yazıldığını görür. Bu proqrama böyüklər üçün tədbirlərdə, korporativ tədbirlərdə və ya hər hansı restoran açılışlarında sifariş vermək daha maraqlı ola bilər. 7 yaşda yuxarı çox qeyri-adi şou axtarırsınızsa, komandanız tərəfindən yaradılmış BUM şounu məsləhət görürük. BUM şouda müəyyən bir qurğu quraşdırırıq. Havada asılı qalan şar durmadan solmağa başlayır. İçində az miqdarda su olur. Uşaqlar növbə ilə şarın altında otururlar, onlara müxtəlif yaşlarına uyğun suallar verilir. Kim sualı gec cavablandırsa şar partlayır və içindəki su uşağın üstünə tökülür. Gülməli, əyləncəli və ən həyəcanlı şounu yenilik axtaran hər kəs üçün məsləhət görürük. 7 yaşda yuxarı uşaqlar üçün fərqli və maraqlı olacaq şoularımızdan bir digəri isə dedektiv şoudur. Dedektiv şouda uşaqlar növbə ilə şarları partladaraq kodlar tapırlar və kodları xəzinəyə yazaraq açmağa çalışırlar. Kim düzgün kodu taparsa xəzinəni açır və əsas hədiyəni qazanır. Xəzinədə digər uşaqlar üçün də kiçik hədiyələr mövcuddur. Həmçinin hər hansı personaj geyimində oyunlar keçirən animator axtarırsınızsa məlumatınız olsun ki, bu 5 yaşa qədər uşaqlar üçün maraqlı olur. O yaşa ki, onlar o qəhrəmanın həqiqiliyinə inanırlar. Və o uşaqlar üçün çağırmaq olar ki, onlar söz deyəndə anlayır və tapşırıqlara əməl edirlər. Çünki animatorlar onlarla oyun keçirir, tapşırıqlar verir və onlarla birlikdə oynayır. Əks halda animator ancaq görüntü üçün gəlmiş olacaq. Panda uşaq qorxmaması üçün 3-4 yaşda itibarən bütün yuxarı yaş qruplarına maraqlı ola bilər. Dar məkanlar üçün komandamız tərəfindən təklif olunan 2 metrlik panda da maraqlı ola bilər. Siz artıq tədbirinizi xəyal edib, hansı şou sizin üçün maraqlı ola bilər qərar verə bilərsiniz. Həmçinin yayda sərinləmək üçün komandamız tərəfindən ən yaxşı avadanlıq ilə aparılan pena şounu sifariş edə bilərsiniz. Bunu adətən bağ evlərinə çox sifariş edirlər. Bu şouda 30 dəqiqə və ya seçdiyiniz müddətdə durmadan köpük yağışı yağır. Çox əyləncəli və maraqlı şoudur. Bu şounu qışda yeni il ərəfəsində qar effekti yaratmaq üçün də seçə bilərsiniz. Növbəti şoularımızdan bir digəri isə kağız şoudur. Kağız şouda 1 yaşdan yuxarı uşaqlar və böyüklər üçün çox sevilən və ən çox əylənilən şoulardandır. Hər kəsin ən sevdiyi şoular siyahısındadır eyni zamanda. Bu şounu restoran üçün sifariş edəcəksinizsə, restoran ilə mütləq məsləhətləşmək lazımdır. Çünki restoranların bəziləri bu şou ətrafı çirkləndirdiyi üçün bu şouya icazə vermirlər. Hansı şounu və ya şouları seçəcəyinizə qərar verdinizsə, elə indi bizimlə əlaqə saxlayaraq daha çox məsləhət ala bilərsiniz. Hələ videonu izləməyə davam edirsiniz.
Elə isə komandamızın fəaliyyəti ilə də tanış ola bilərsiniz. Nə üçün bizimlə çalışmaq məsləhətdir? Bizim komandamız təcrübəli və peşəkar şoumenlərdən ibarətdir. Biz daimi olaraq şoularımıza təzə və maraqlı elementlər əlavə edirik. Bizim şoularımız uşaqlar üçün yalnız maraqlı deyil, həm də yüksək keyfiyyət standartlarına malikdir. Biz müştərilərimizin tələblərinə diqqətlə yanaşır və onların məmnuniyyətini əsas prioritet kimi qəbul edirik. Vaxtında çatmaq, söz verməklərimizi yerinə yetirmək və müştərilərimizlə şəffaf və etibarlı əlaqə qurmaq bizim iş prinsiplərimizdən biridir. Biz sizinlə razılaşdığınız tarix və saatda sözümüzü yerinə yetiririk. Təxirə yol vermirik. Biz tədbir başlamadan ən azı 30 dəqiqə əvvəl ünvanda olub hazırlaşır və təyinatlı saatda şounu başladırıq. Bizim şoumenlərimiz yalnız səhnə üçün xüsusi geyimlər ilə çıxış edir və uşaqlarla yaxşı davranış qaydalarını bilir. Saytımızda paylaşılan bütün şəkil və videolar özümüzə aiddir və biz yalnız gerçək xidmətlərimizi təsvir edirik. Particolik, az müxtəlif büdcələrə uyğun, əlverişli qiymətlərlə keyfiyyətli xidmətlər təklif edir. Biz hər bir müştərinin tələblərinə və büdcəsinə uyğun təkliflər hazırlayırıq. Biz müştərilərimizə məsləhət və yardım üçün açıq və dostca bir dəstək təmin edirik. Sizinlə əlaqə saxlamaq və suallarınıza cavab vermək bizim üçün məmnuniyyət ifadə edir. Parikolik, az ilə maraqlanan tədbirləriniz üçün bizimlə əlaqə saxlayın. Biz sizin tədbirlərinizi unudulmaz və mənalı edəcək şoular və təcrübələr təqdim etməyə hazırıq. Telefon 099 303 9030